izləyicimiz var, ona da imkan verək. Buyurun, dostum, işlər. Elmur bəy, əvvəla bütün Azərbaycan xalqını və Türk dünyasını Əlfəz Elçi bəyin doğum günü münasibətilə təbrik edirəm. Mən Əlfəz Elçi bəy ümumiyyətlə bir tarixçi kimi, bir şərqşünas kimi, bir siyasətçi hesab edirəm. İndi bugünkü siyasi proseslərdə onu görürəm. Mənim belə bir sualım olacaq və belə bir sonda bir gənclərə müraciətini istəyirəm, efir vasitəsilə oxuyum. Onun 19 avqustda Ankara'da müraciətini oxuyum. Buyur bəy, Elçi bəy, sizcə belə deyək. Hələ bir şeirini oxu bəy, sonra sualım verərsən. Tamam. Şeir daha doğrusu o dediğin, buyurun. Azərbaycan gəncliyi, bil ki, Azərbaycan gəncliyi Türk gəncliyindən ayrı deyilsən. Qarşında böyük hədəflər və ağır vəzifələr dayanır. Çiyinlərində ağır yük var. Ancaq onu daşımağa qadirsən. Sənin elə gücün var ki, illərin daşıyamayacağı yükü sən daşıya biləcəksən. Sənin damarlarında elə qüvvətli bir qandır ki, hər bir çətinliyin öhdəsindən asanlıqla gələ bilərsən. Sadəcə bir istəyin lazımdır. Qarabağı sən azad edəcəksən. Azərbaycanı sən birləşdirəcəksən. Mən buna əminəm. Çox inanıram. Azərbaycanda elə bir gənc tapma olmaz ki, Qarabağın azadlığını, Azərbaycanın bütövlüyünü istəməsin. Millətin bu arzusunu yerinə yetirəcəksən. Sizə uğurlar, Tanrı yardımcınız olsun. Çox təşəkkürlər. Buyur sual. Ümumiyyətlə, o vaxt bilirsiniz də, konstitusiya yox idi 93-cü il qiyamından dövründə. Yəni, o dövrdə parlamentin sədri İsa Qəmbər istifa verməsəydi, hakimiyyəti parlamentin sədrinə versəydi, nə olardı sizə, Elçi bəy? Parlamenti sistemə keçə bilərdim Elçi bəy, yəni 4 iyun qiyamının qarşısını almaq. Mən Aydın bəyə bir də digər qonağımıza sualı var. Təşəkkür ederim, çox sağ olun, sağ olun. Aydın bəy, o suala cavab verin. Bir də bir şeyi də mənim də bir sualım var. Əgər yəni bu ikisini bir yerə birləşdirib deyə bilsəz, niyə dahi şəxsiyyətlər hər zaman gəncliyə müraciət edir? Ölkənin xilası üçün, ümumiyyətlə bir millətin xilası üçün niyə gəncliyə müraciət edirlər? Çox maraqlıdır. Atatürk də gəncliyə müraciət edir, Elçi bəy də müraciət edir. Hər kəs ümumiyyətlə tarix şəxsiyyətlərin hər biri. Buyurun, Aydın bəy. Əvvəla bu suala cavab verim. Əvvəla bütün dünyada və biz tarixçiyik da, tarixi prosesləri, yəni indidən yox, hələm Sovet hakimiyyəti dövründən izləyə gəlmişik. Bütün dövrlərdə, bütün dünya ölkələrində inqilabi prosesləri aparan, demokratiya uğrunda, azadlığında mübarizə aparan həmişə gənclik olur. Və o gəncliyin önündə gedən qüvvə də həmişə universitet tələbələri olub. Həmişə bu olub. Çünki gəncliyin potensialı, gəncliyin qüvvəsi, gəncliyin inamı böyük olur. Gənc əgər inandığı hədəfi özünü beyninə etibar edirsə, o hökmən ölüm də olsa ondan geri çəkilməyəcək. Yaşlı nəsil biraz mən özümdən götürürəm. Gənclik dövründə neçə də mitinglərdə olmuşuq. Buradan vururlar, oradan qaçırdıq. Buradan vururlar, buradan qaçırdıq. Nə bilim, nə yorulmurduq, eləmidi. Amma bir günlərim mitingdə elə üstümə bir əskər gəlsə, bir 50 metrdən sonra yolub orada, polis gəlsə yolub orada oturacağım ki, nə bilir eləsin. Yəni, gəncliyin qüvvəsi budur, gəncliyin coşkusu budur. Biz də prosesə başlayanda, məsələn, biz öz rayonumuzda 5-6 rayonun birləşmiş mitinglərini aparırdıq. Yəni, mərkəz kimi Yevlasiyasıdır. Onda mənim 32 yaşım vardı. Mən bütün prosesləri o boyda 5-6 rayon mitinglərini aparırdım. Və mənim bir yerdə döyüşən dostlarım, mənim bir yerdən mübarizə aparan dostlarımın 5-6-sı məndən yaşda belədir. Qalan hamısı məndən yaşda kiçik insanlar idi. Və gəncliyin gücü bundadır. Ona görə bütün dünyada bu proseslərin aparıcı qüvvəsi, bu proseslərin hərəkət verici qüvvəsi gənclik olur. Gəncliyin potensialı yaşlı nəslin potensialından qat-qat böyükdür. Qaldı o bəzi sualına cavab verim. Əvvəla Azərbaycanda, yenə deyirəm, mən bu günlərin bu gözəl gündə, bu Türklük günündə, bəyin doğum gündə istəmirəm gənə o anları xatırladım. Bir halda ki, bəyimiz sual veribdi, o suala cavab verim. Bunun qarşısını alanda, bu prosesləri də verəndə yenə də Azərbaycanda sapı özümüzdən olan baltalar, xainlər, şərəfsizlər oldu və onlara himayət edən xarici qüvvələr.
Çünki Elçibəy hakimiyyətə gələndən birinci gündən müharibəni dayandırmadı və bunu dəfələrlə demişik, yenə də deyirik. Artıq Xankəndin 3 kilometrinə qədər irəliləmişdik. İslahatları, inqilabi islahatları yetirdi. Sadəcə zaman vermədilər ki, plan da hazırlanmışdı. O vaxtı prezidentin Milli Məclisdə səlahiyyətli nümayəndəsi var. Səhv etmirəmsə Qulam Hüseyn Əlibəyli idi. Hətta onunla da bir yerdə şey dağıtmışdı, proporsional seçki keçirməyə. Yəni tam proporsionaldan majorite seçki olmayacaq partiyalarına. Onu da imkan vermədilər ki, keçirək. Əgər bəli, parlamenti bizdə konstitusiya üzrə hüquqi sənəd yox idi ki, Elçibəy səlahiyyətini bitirə və parlamenti respublika yarana. O sistem mümkün deyildi. O ancaq konstitusiya dəyişikliyi olmalı idi və sonradan parlament seçki keçirilib, həmin orada o məsələ qəbul olunmalıdır. Çox təəssüf ki, o parlament keçirməyə də bizə qoymadılar. Zamanı qoymadılar. Çünki var olun bəy, çox sağ olun. Araz bəy, buyurun. Azərbaycanın güneyində vəziyyət necədir? Yəni dünənləri eşitdik ki, gecə saat 1 radələrində eşitdim ki, Trump'ın belə bir sosial şəbəkələrdə belə bir müraciəti yayıldı ki, artıq sülh elan olunub, sülh olur, səhər saat neçədənsə və hər iki tərəf arasında razı olur və amma Xamneyi də ondan dərhal sonra bir deməli mesaj verdi ki, yox, bu biz axıra qədər vuracaq deyə belə bir şey, biz məğlub olmayacaq, axıra qədər vuracaq, belə təxminən buna bənzər bir şey. Onunla bağlı, ümumiyyətlə, güneydə necədir vəziyyət, durum necədir? Yəni Təbrizdə bu bombardımanlarda həyatını itirənlər falan belə varmı, yoxsa ümumiyyətlə vəziyyət barədə bir məlumat verən xahiş edirəm. İcazə versəniz bir Zəng gəlir deyəsən, ev yoxdur. mən ona qədər cavab verim. gənclərə görə bir sual verdiniz, ona cavab verim. Buyurun. Bizdə dünənləri qrupda da göndərmişdim, bilməyəm baxanlar oldu ya yox. Hətta dedim ki, lütfən narahatçılığı olanlar baxmasınlar deyə. Tehranda 20 neçə il bundan əvvəl, yanlış bilməsəm, deməsəm, öğrenciləri, üniversite öğrencilərinin devlətin hakimiyyətə qarşı aksiya keçirdənləri tutub binaların üzərindən əlləri, qolları, gözləri bağlı binadan atırlar yerə. Ən önəmli olan hər bir toplamda millətdə, yəni inqilab eləyənlər gənclərdirlər. Doğru. Deyəsən, sənə zəhmə gələcək imkan verməyəcək. Buyur, ediyor, buyur. Gənclərdir, hə. O, əgər icazə versələr də, zəng vurmasalar, hə. Onu demək istəyirəm ki, hər millətdə gənclər çox önəmli bir rol oynayır. O da onların ali təhsil almaqları, aydınlaşmaqları, daha update olmuş bir beyinlərdirlər, yəni. Və hər diktatorun qorxusu da budur. O ki, Elçibəyin düşüncəsində olanlar da həmişə diktatorlara qarşı olurlar. Doğru. Yəni Elçibəyin düşüncəsini, yolunu qabağa gedən bir cəmiyyət, bir toplama heç bir diktator hakim ola bilməz. Yəni ona görə bayaqlar dedim ki, rəhmətli Elçibəyin düşüncəsi, yolu, yəni tək milliyyətçilik deyir, tək Azərbaycançılıq deyir, tək əxlaqiyyat deyir, hər şey buna daxildir. Yəni diktatora da qarşı durmaq. Əslində Araz bəy, elə bax bu günləri Azərbaycanın quzeyində də, elə İranda da, Azərbaycanın quzeyində də gənclərin çoxsunun təqib olunması, həbslərə salınması, işgəncələrə məruz qalması, bunlar hamısı ondan xəbər verir ki, ölkənin xilası yalnız gənclik əlindədir. Gənclik xilas edəcək. Bütün problemlərin hamısının gənclik həll edir. Ona görə görürsünüzmü, bizim kimi təşkilatlara çox da əhəmiyyət vermir bu iqtidar ki, baxır, görür tərkibi yaşlı insanları. Ona görə deyir ki, burada gənclik yoxsa demə məni devirə bilməyəcək. Amma gənclik qoşulsa bu proseslərə təbii ki,
hakimiyyət də gedəcək. İrandakı hakimiyyət. Atatürk'ün məşhur sözü var değil Teymur Bey. Atatürk derdi ki gençliği yatan millet ölü millettir. Bəli. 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 İndi bizə yaptırıblar hal-hazırda. Müxtəlif formalarda, müxtəlif üsullarla. Yəni hər tərəf amma bir gənclik də bir oyanış günü olacaq inşallah. Buyurun. İran bir neçə dənə Orada bir üzr istəyirəm, bircə cümlədə deyim o oyanmaq, yatmaq barədə. Mən bilən səhv etməsəm Napolyon sözüdür. Deyir yatan milləti oyatmaq asandır. Qorxunc odur ki, özünü yuxuluğa qoyar. Bəli, özü yox. Mən də hesab edirəm ki, bu millət sadəcə olaraq yatıbdır, amma bir gün oyanacaqdır. Özünü yuxuluğa qoyur. Bəli. Buyurun Araz bəy. Evet. Bizim İranda bir neçə dənə proqramlardan filtr ediblər, bağlayıblar və bir yandan da baxdılar, gördülər hamısını bağlamaq olmur və orada məsələ Instagramda çox güclü bir fəaliyyətlər var. Millət orada varlar, aktivdirlər yəni. Gəldi nə elədi? Orada o sosial medyada Instagram proqramında başladı öz adamlarını yerləşdirdi. Yəni o məcazi aləmi, o sosial medianı öz adamları ilə doldurdu, fəaliyyət edənləri ələ aldı. Ta ki orada məsələ o dürüst, sadiq, həqiqi faallar orada gündənə bilməsin deyə və bizi də bayaqları siz də bir söz buyurdunuz. Bir film paylaşılıb ona görə də 70 min, neçə min like yiyib. Bəli, 70 mindən. Onlar kimlərdirlər? Onlar devlət adamlarıdırlar. Hətta bizdə İranda devlət belə bir şərait yaradıb. Bir adam görürsən 1000 dənə səhifə ilə fəaliyyət edir. Tək bir kişi. Yəni devlət onlara şərait yaradır, imkan yaradır. Ki istədiyi hər hansı bir hətta biraz öncə mən verilişə qatılmadan öncə bir klip görürdüm. Dedi ki, bir oğlan çox gözəl bir söz deyir, farsça deyir. Deyir Pəhləvini o zaman ki İranda hələ internet mod deyirdi. Hələ İranda Telegram Yenə zəhm gəlir. idi. Onda Pəhləvini bilməm 70 min, 80 min falan bəyənməsi olurdu. Bəs nəticə alırıq ki, onlar biz deyirdik də, yəni çünki bizdə o proqramlar hələ yox idi, işləmirdi. Bəs nəticə alırıq ki, yəni bu adamı bəyənənlər, falan eləyənlər İranın içində olanlar deyir. Ya saxta bir bəyənmədir, ya da ki, yəni xaricdən olanlardılar. Yəni İranın içindən olanlar deyir, onu isbatlamaya çalışırdı. Və amma İrana gələndə İsrail çox düşünürdü ki, əlbəttə bu savaşda üçün birinci şeyi vurmurdu, sivil cəmaatı vurmayıb bugünə qədər. Və bir yandan da onu düşünürdü ki, millət bu savaşın dalayacaq aksiyalara çıxacaqlar, hakimiyyətə qarşı etirazlarda görünəcəklər. Ehtimalı var ki, onu nəzərə almamışdı ki, hər kim bu vəziyyətdə çölə çıxarsa, devlət ona İsrail adı qoyub da, casus qoyub da həmən onu öldürər, qətl edər. Niyə ki, keçmişdə də bu olubdu. İranda çıxan aksiyalarda bir aksiyada görürsən 1500 kişini snayperdən vurublar. 1200 kişini xiyabanın ortasında güllələyiblər. Yəni buna qadirdir İran Fars rejimi. Bəlkə onları nəzərə almamışdılar. Bəli, bunu demək istəyirəm. Biraz da millətimiz İran cəmiyyətinin tamamını deyirəm. Tək elə Azərbaycan deyil də. Millət İsrailə güvənə bilmədi. Amerikaya güvənə bilmədi. Məsələ, əgər İrana Məsələn, İsrailin Amerikanın saldırdığı ölkələr, hakimiyyətini yıxdığı ölkələrin durumu bəllidir. Güvənə bilmədilər ki, İran hakimiyyətini də biz çıxdıq, tamam da çevirdik də, nə məlum ki, bizim başımıza da Ərağın oyunu gəlməyəcək, bizim də başımıza Suriyə oyunu gəlməyəcək, bizim də başımıza Libinin oyunu gəlməyəcək deyə. Çünki onların hamısında Amerikanın, İsrailin çox böyük bir rolu var idi və ona xatir millət güvənə bilmədi. Əgər millət tərəfindən olurdusa, İsrailin saldırmadan öncə olurdusa falan, onda bəlkə o millət ona hərəkət qatılırdı. Əlbəttə bunu da deyim, İran hakimiyyətinin bu son 47 ildə çalışdığını nəinki hamısını bərbad etdi, bitirdi İsrail.
20 ildə dala atdı. 30 ildə dala atdı İranı. Yəni İran bir də istəyə. Bax İranın bütün nüvə yerlərini vurdu. İranın bütün sipah qüvvələrini, bütün o silah yerlərinin hamısını yerdən bir elədi. İran istəyə hələ bir daha da dura, gələ istəyə, 10 gün bundan qabaqki durumuna gələ çata, hələ yenə də 20 il çəkər. Və bu da nəyi göstərir? Bu da bunu göstərir ki, İrandan üzərindən təhrimlər, ambargolar götürülməyəcək. Yerində qalacaq. Yəni Amerika gəlib vurdu da deyə, atom bombasını bitirdi deyə, ya silah sursat yerlərini bitirdi deyə gəlib o ambargoyu götürəcəklər ki, 2 ildən sonra yenə də o vəziyyətinə gəlsin. Ona görə bu o təhrimlər, ambargolar yerində qalacaq və bu vəziyyətdən, bu zərbədən sonra da İranın bir daha da özünə gəlməyi bəlkə 20 il çəkər. Onu da yenə də millətin qanını içməsi lazımdır, millətin haqqını yeməsi lazımdır, pulunu soyması lazımdır və ona da daha millətin təhəmmülü qalmayıb. Həm İranın etibarı dünya üzərində, həm içəridəki millət gözündə sıfır oldu, yerlə bir oldu, həm də ki dünya baxışında gözündə o ki, o qədər mənəm deyirdilər, o qədər dünyaya meydan oxuyurdular. Baxıldı, göründü ki, yəni bir dənə dırnaq boyda bir İsraillə baş eləyə